Gənirə Paşayevə. Hörmətli sədr, hörmətli millət vəkilləri, mən də ilk öncə dövlətimizi, xalqımızı, ordumuzu əldə etdiyimiz qələbə münasibətilə təbrik edirik və inanırıq ki, xalqımız, ordumuz torpaqlarımızı tamamilə işğaldan azad edəcək və biz daha böyük qələbələri qazanacağıq. Sizin də vurguladığınız kimi, cənab spiker, təbii ki, Azərbaycanın bu məsələdə haqlı mövqeyinə qarşı heç bir beynəlxalq güc, beynəlxalq təşkilatların bir iradə ola bilməz. Çünki Azərbaycan öz torpaqlarını işğaldan azad edir və bugünə qədər də Azərbaycan dəfələrlə Ali Baş Komandan, cənab prezident səviyyəsindən başlayaraq xəbərdarlıq edirdi ki, Azərbaycan xalqı artıq illərlə bu işğalın davam etməsi ilə razılaşmayacaq, razılaşa bilməz və Ermənistanın bu mülki insanlarımıza qarşı törətdiyi insanlıqdan kənar əməlləri də Ermənistanın durdurması üçün nə qədər beynəlxalq təşkilatlarda ilə parlament nümayəndə heyətlərimiz bu məsələni qaldırırdı, amma çox təəssüf ki, Ermənistana qarşı heç bir təzyiqlər göstərilmirdi bu addımların durdurulması üçün və təbii ki, ordumuz gərəkən cavabı verərək Ermənistana, düşmənə gərəkən cavabı verərək əslində Azərbaycan ordusunun, dövlətinin, xalqının da gücünü göstərdi. Və bugün hər kəs dünyada bir şey gördü ki, bu məsələdə bütün Azərbaycan xalqı bir mənalı olaraq Ali Baş Komandanın və ordumuzun yanındadır. Bəlkə bunu gözləməyənlər vardı, onların belə bir xülyaları vardı ki, illər keçəcək, Azərbaycan xalqı, yeni gənc nəsillər böyüyəcək, o işğal altında olan torpaqlara duyarlılıq bəlkə əvvəlki kimi olmayacaq deyə xülyalar fikrində olanların Azərbaycan xalqı da, şəhidlərimiz də gərəkən cavabını verdi ki, biz 20 il əvvəlki kimi, 25 il əvvəlki kimi torpaqlarımıza sahibik və heç bir zaman onun baş komandan, Ali Baş Komandan dediyi kimi bir qarşından da vaz keçməyəcəyiz. Mən şəhid analarımızın birini ziyarət edirdik, şəhidlərimizin. O ananın dediyi sözü burada demək istəyirəm ki, mənim evladım dəfələrlə mənə deyirdi ki, zəng edəndə ki, mən şəhid olsam ağlamayın, çünki vətən üçün gərəkdiyi anda canımızı verməyə hamımız hazır olmalıyıq. Mən bütün o şəhidlərimizi böyüdən ailələrin qarşısında baş əyirik ki, belə dəyərli evladları böyüdüblər. Mən də silahlı qüvvələrə yardım fonduna dəstəklə bağlı qüdrət müəyyən təklifini dəstəkləyirəm və dünyada diasporamızın bütün gənclərimizi daha fəal olmağa çağırırıq ki, bu günləri haqlı davamızda qarşımıza informasiya müharibəsində Ermənistan diaspora lobbisi yalanlarla özlərinin qeyri-insani, öz insanlarına qarşı etdiklərini yaymaqla, Azərbaycanı da ayağına yazmaqla təbliğat aparırlar. Bunu durdurmaq üçün bütün diasporamız və bizim gənclərimiz sosial mediada hər yerdə dünyada aktiv olmalıdır, informasiya müharibəsində də daha böyük qələbə qazanaq deyəm.